İnnovasiya həftəsi çərçivəsində Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və Avropa İttifaqının təşəbbüsü ilə keçiriləcək növbəti tədbir rəqəmli bacarıqlar üzrə tərəfdaşlıq platformasının yaradılmasına həsr ediləcək. Pandemiya səbəbindən video konferans formasında təşkil ediləcək layihənin məqsədi rəqəmli bacarıqlar istiqamətində fəaliyyət göstərən bütün maraqlı qurumlar və təşkilatlar arasında əməkdaşlığı genişləndirmək, görülən işləri əlaqələndirmək və eyni zamanda rəqəmli bacarıqlar üzrə dövlət özəl tərəfdaşlığını inkişaf etdirməkdir. Siz özünüz də gördünüz ki, pandemiya dövründə rəqəmli bacarıqlara necə xüsusi ehtiyac yarandı. İnsanların bu bacarıqların bəzən olmaması onlara çətinliklər yaradırdı. Eyni zamanda vətən müharibəsi dövründə bu bacarıqların, ümumiyyətlə texnologiyaların işləməyin bizim təhlükəsizliyimiz baxımından nə qədər önəmli vacib olduğunu göstərdi. Bu səbəbdən Nazirlik Avropa təcrübəsinə əsasən belə bir təşəbbüs irəli sürmüşdür ki, bu sahə üzrə fəaliyyət göstərən dövlət qurumları və özəl tərəfdaşlar arasında bir platforma yaratsın və gələcəkdə həyata keçirilən fəaliyyət əlaqələndirilsin və bir növ daha mütəşəkkil, daha uğurlu şəkildə həyata keçirilsin. Bizim tədbirimizin ikinci hissəsində Avropa Birliyinin mütəxəssisləri iştirak edəcəklər və ümumiyyətlə bu təcrübə, bu tərəfdaşlığın yaradılması təcrübəsi Avropa Birliyinin təcrübəsinə əsaslanır və orada demək olar əksər ölkələrdə bu cür platformalar, tərəfdaşlıq platformaları, onlar onu koalisiya adlandırırlar, belə bir koalisiyalar fəaliyyət göstərir və ölkədə bu sahə ilə məşğul olan bütün qurumları birləşdirir və onların fəaliyyətini əlaqələndirir. Biz də o təcrübəyə baxıb ölkəmizdə bunu yaradırıq və onlar da, Avropa Birliyi mütəxəssisləri də bu təcrübə ilə bunun necə uğurlu həyata keçirilməsindən bağlı bizlə fikirlərini bölüşəcəklər. Xatırladaq ki, InnoWeek innovasiya həftəsi 14-19 dekabr tarixlərində keçiriləcək.